Sağlamlığını qeydinə qalan hər kəsi salamlayıram Səhiyyə televiziyasının efirində tip xəbərlərinin vaxtıdır. Studiyada sizinlə mənəm Günel İbadova. Xatırladım ki, xəbərlərə Baku City Hospitalın uroloq-androloqu Mirhikmət Qiyasovun sponsorluğu ilə baxırsınız. Həkim böyrək daşı əməliyyatlarını icbari tibbi sığorta xətti ilə tamamilə ödənişsiz eləyir. Odur ki, bu cür probleminiz varsa Baku City Hospitala tələsin. Əlaqə nömrələri 050 662 6992. Hepatit virusunun öldürücü növləri də var. Nisbətən daha tez və həmişəlik müalicə olunanlarda 19 may dünyada beynəlxalq hepatitlə mübarizə günüdür. Məhz bununla bağlı Səhiyyə televiziyası ilə Araz FM-in birgə layihəsi olan Sizin Doktor verilişində tibb üzrə fəlsəfə doktoru Sevinç Salahova danışıb. Baxaq görək, doktor hansı kateqoriyaları müəyyən eləyir və hansı hepatitlərin həyatımız üçün çox daha təhlükəli ilə bağlı informasiyalar verir, bilir. Birlikdə izləyək, tibb üzrə fəlsəfə doktoru Sevinç Salahova hepatitlər haqqında danışacaq. Virus hepatiti həm də ona görə təhlükəlidir ki, yoluxucu xəstəliklər sırasındadır. Bu cür virusların növü çoxdur. Əksəriyyəti müalicə olunur, lakin həyata son verə biləcək qədər təhlükəli hepatit virusları da var. Bu sözləri Səhiyyə televiziyası ilə Araz FM-in birgə layihəsi olan Sizin Doktor layihəsinin qonağı, hepatoloq tibb üzrə fəlsəfə doktoru Sevinç Salahova deyib. Doktor təhlükəli olan, uzun illər müalicəsi davam edən hepatit viruslarının adını da açıqlayıb. Virus mənşəli qaraciyəri zədələyən yoluxucu xəstəliklərdir. Bunlara virus A, B, C, D, E, F, C, yəni çoxdur, nadir rast gələn viruslar da var. Virus A hepatiti, yəni ki, kəskin olur, yəni orqanizmə daxil olur, kəskin iltihab yaradır və tam sağalaraq keçir, sarılıqla bürüzə verir və heç bir tədbir görmədən də keçə gedə bilir. Müvafiq bir yüngül çoxlu mayı içmək lazımdır, pastel rejimi verirsən, yəni keçib gedir və ömürlük immunitet yaradır orqanizmda. Qaraciyərə zərər yetirmir və biz elastimetriyadan danışdıq. Hepatit A-lıq xəstələri elastimetriya etdikdə ilk xəstəlik dövründə elastimetriya göstəriciləri çox yüksək olar. Bu da nəyə bağlıdır? Bilirubinin yüksək olması, qanda bilirubinin yüksək olduğu üçün elastimetriya göstəriciləri də çox yüksək göstərir. Amma xəstəlik gerilədikcə və xəstə sağaldıqca qaraciyər tam normal vəziyyətə dönür. Amma qaraciyərə zərər yetirən xəstəliklərdən, hepatitlərdən, virus hepatitlərdən söhbət gedir. B, C və D-dir. B hepatitdən başlayaq. B hepatiti adətən parenteral yolla keçir sağlam adama. Bu nə deməkdir? Qan vasitəsi ilə keçir və bədən mayesi ilə yoluxma baş verir. Qan vasitəsi ilə necə? Məsələn, qan köçürmə zamanı və ya qan əvəz edicilərdən istifadə zamanı köçürüləndə xəstələrə, cərrahi müdaxilələr zamanı, gözəllik salonlarında qeyri-steril alətlərdən istifadə olunan zamanı. Çox təəssüf ki, son zamanlar xəstələrdən soruşanda ki, son 6 ayda hansı manipulyasiyadan, hansı prosedurdan keçmişsiz, söylürlər ki, diş həkimində olmuşuq. Yəni, təəssüf ki, bizim stomatoloji kabinetlərimizdə sterilizasiya düzgün aparılmadığından xəstələrimiz hepatitlərə yoluxurlar. Sonra cinsi yolla keçmə ehtimalı yüksəkdir. Anadan yeni doğulmuş uşağa keçmə ehtimalı var. Yəni, ya da kontakt yolla keçə bilər. Məsələn, yara sahəsi əgər sağlam adamda hər hansı bir yara varsa və xəstə adamda da həmin o qan vasitəsi ilə həmin o yaraya kontakt varsa, o elə də keçmə ehtimalı var. Əslində, hepatit B kəskin və xroniki olur. İlk 6 ayda əgər bürüzə verirsə, bu kəskin hepatit baş verir. Nə ilə bürüzə verir? Yenə də sarılıqla, ürək bulanma, qusma, ola bilsin hərarət qalxsın. Yenə də pastel rejimi, çoxlu mayı qəbulu, müvafiq tədbirlər gördükdə sakitləşər proses keçər. Qeyd edək ki, hər il mayın 19-u hepatitlə beynəlxalq mübarizə günü qeyd edilir. Beynəlxalq mübarizə günü hepatit xəstəliyi olanların 200-dən çox assosiasiyasını birləşdirən hepatitlə mübarizə üzrə Beynəlxalq Alyansın təşkilatçılığı ilə yaradılıb. Bugün dünyada Beynəlxalq Travmatologiya günüdür. Bu münasibətlə bütün travmatoloqları ürəkdən təbrik edirik və bu münasibətlə Baku City Hospitalın uzman həkimi, ortoped, travmatoloq Kənan Mirzadədən sümüklərə necə qulluq eləməliyik sualının cavabını istəmişik. Baxaq görək, doktor nə cavab verib.
Hər il mayın 20-si travmatoloqların peşə bayramı, ümumdünya travmatologiya günü kimi qeyd olunur. Orqanizmin bünövrəsi və dayağı sayılan sümüklərimizin sağlamlığı həyat əhəmiyyətlidir. Sümüklərimizin sağlam olmağı üçün onlara necə qulluq etməliyik? Bu sualın cavabını Səhiyyə televiziyası ilə Xəzər FM-in birgə layihəsi olan radioterapiya verilişində uzman doktor ortoped travmatoloq Kənan Mirzadə deyib. Süd məhsulları bəli, süd və süd ürünləri bol kalsium, fosfor taşıdığı üçün süd məhsulları sümük formalaşmasında çox önəmlidir. Çünki kalsium, sümüklərimiz kalsium deposudur əslində. Günəşdə gəzmək. Günəşdə gəzmək də bəli. Günəşdə çünki D vitamini dərimizdə oluşur. Təbii ki, bəzi məsləklərlə, yəni işlərlə məşğul olan insanlar var ki, günəş işığı görmür. Belə zamanlar bu insanların D vitamini takviyəsi almaq lazımdır. Yəni D vitamini əlavə D vitamini qəbul eləməsi lazımdır. Çünki D vitamini digər vitaminlər kimi meyvələrdə və yaxud yeməkdə, hər hangi balıqda çox olmadığı üçün, sadəcə dərimizdə oluşduğu üçün takviyə olaraq dışarıdan, qıraqdan alınması D vitamininin çox önəmlidir. Doktor, həmçinin sümüklərin süni şəkildə uzadılmasının və formasının dəyişməyində mümkün olduğunu, amma çox əhəmiyyətli səbəb olmadığı təqdirdə bu əməliyyatların icra edilməsini məsləhət görmədiyini bildirib. Dünyada ilk dəfə bir qadına donor kişi qolları tikildi. Nəticəsi necə oldu bilmək üçün birlikdə baxaq. Qəza nəticəsində əllərini itirən 19 yaşlı qıza vəfat edən kişinin qolları tikilib. Şreya Siddhanagovdar adlı qızın transplantasiya əməliyyatı Hindistanda edilib. İlk aylarda pasiyent donor əllərə alışmağa çətinlik çəksə də, tədricən onları idarə etməyə öyrənib. Bir müddət sonra enli kişi qolları incəlməyə, tükləri tökülməyə, tünd rəngi Şreyanın öz dəri tonuna qarışmağa, bədəninə uyğunlaşmağa başlayıb. Pasiyent hazırda yaza, pianoda ifa edə və gündəlik məişət işlərini rahat görə bilir. Xatırladaq ki, qol transplantasiyası dünyada ilk dəfə 2016-cı ildə Böyük Britaniyada keçirilib. "30 gün ərzində it yeməyi yiyən adamın hekayəsini izləyəcəksiniz. Məsələ burasındadır ki, həm məhsullarının faydalı olduğunu, həm də öz məhsullarını reklam eləmək üçün bu iş adamı düz 30 gün ərzində it yeməyi ilə qidalanıb, nəticədə sağlamlığı nə vəziyyətdədir, bilmək üçün birlikdə baxaq. 30 gün it yeməyi yiyən şirkət sahibi dünyanı şok edib, həkimlər icazə verdi, deyir. İt qidaları şirkətinin rəhbəri məhsulunun keyfiyyətini sübut etmək üçün sosial şəbəkədə 30 gün ərzində yalnız it yeməyi ilə qidalanacağını bildirib. Bununla da həm tərkibində yüksək protein olan qidaların heyvanlar üçün faydalı olduğunu sübut etməyə, həm də şirkətini reklam etməyə çalışıb. Amerika Birləşmiş Ştatlarının Texas ştatındakı Monster Milling şirkətinin prezidenti Mitch Felderhoff qarşısına qoyduğu məqsədə çatıb. Bütün dünyada canlı yayımda it yeməyi yiyən iş adamının videosu viral olub, satışlar rekord həddə çatıb. Miç quru it yeməyi ilə qidalanma qərarından əvvəl həkimlərlə məsləhətləşdiyini və hər həftə lazımlı müayinələrdən keçdiyini bildirib. Onun sağlamlığına təhlükə yaradacaq heç bir hal aşkarlanmayıb. Hətta müsahibəsində bu təcrübədən sonra qida rasionunda xeyli dəyişiklik etdiyini və yağlı, ağır yeməklərdən imtina etdiyini bildirib. Ölkəmizdə tarixi an yaşandı və Azərbaycan Uşaq Cərrahları 1-ci Beynəlxalq Forumu keçirildi. Forumda 450-dən çox alim iştirak edib və onlar içərisində yerli mütəxəssislər də var, xarici də. Biz məhz xarici mütəxəssislərdən müsahibə aldıq Azərbaycan və bu forum haqqında təəssüratlarını soruşduq. Baxaq görək, bizə nələr söylədilər. Azərbaycan Respublikasının Səhiyyə Nazirliyi, Azərbaycan Tibb Universiteti, Səhiyyə Nazirliyinin Kübra Fərəcov adına Elmi Tədqiqat Pediatriya İnstitutu və Azərbaycan Uşaq Cərrahları Assosiasiyasının birgə təşkilatçılığı ilə Azərbaycanda Uşaq Cərrahiyyəsi günləri 1-ci beynəlxalq forumunun 2-ci günü Bakıda Badamdar Atel and Residence-də keçirilib. Forumda iştirak edən yerli və ondan çox ölkənin görkəmli elm adamları Səhiyyə kanalına tədbirlə bağlı təəssüratlarını bölüşüb. Azərbaycanda uşaq cərrahlarının Uşaq cərrahlığı forumu, birinci qurultay, birinci forum Respublikamızın tarixində birinci dəfədir olur. Belə bir burada iştirak edən professorlar 10 ölkədən, burada 150-dən çox professor, akademik, digər elmi dərəcəsi olan insanlar çıxış edirlər. Onlar da mənə etiraf etdilər ki, bizim ölkələrdə də bu
təntənəli şəkildə bu qədər insanların iştirakı ilə birinci dəfədir ki, belə uşaq cərrahi sahəsində forum keçirilir. Bu onu göstərir ki, bizim ölkəmizə olan bu maraq, xüsusilə ölkəmizin son zamanlar əldə etdiyi o müstəqillikdən sonra prezidentimizin apardığı xarici, daxili siyasət nəticəsində dövlətimizə olan o inamın, dövlətimizə olan hörmətin əlaməti olaraq biz də belə bir forumu keçirməyə qərarı aldıq. Bir 450 nəfərə qədər burada uşaq cərrahları gördünüz, dünən də iştirak eləyiblər, bugün də iştirak eləyiblər, sabah da iştirak eləyəcəklər və əldə etdiyimiz nailiyyətlərlə həm də onların əldə etdikləri nailiyyətlərlə biz bölüşürük ki, bu da bizim gənc həkimlərimizin, gənc mütəxəssislərimizin bir mütəxəssis kimi formalaşmasında çox böyük rol oynayacaq. Azərbaycan Çocuk Cərrahisi Derneği və Azərbaycan Tıp Üniversitesi'nin düzenlediği Çocuk Cerrahisi Günleri, Azerbaycan'da Çocuk Cerrahisi Günleri birinci foruma katılmaktan çok mutluyuz. Öncelikle düzenleyen komiteye çok teşekkür ederim. Bilim paylaştıkça artar ve gelişir. Farklı ülkelerden farklı çocuk cerrahisi klinikleri burada. 9 farklı ülke gelmiş. Her ülkenin deneyimlerini paylaştığı bir ortam var burada. Bizler kendi kliniklerimizin deneyimlerini paylaşarak katkıda bulunmayı, başka kliniklerin deneyimlerini de öğrenerek kendi kliniklerimizde kendi bilgi ve deneyimimizi arttırmayı amaçladık ve burada bulunmaktan çok mutluyuz. Çok teşekkür ederiz Azerbaycan Çocuk Cerrahisi Derneği'ne, Doktor Ramiz Bey'e düzenledikleri için. Ayrıca bizi çok güzel karşıladılar. Tabii ki misafirperverlik ayrıca çok güzeldi. O kısmı da vurgulamak istiyorum. Çok teşekkür ederim. Хотим поблагодарить организаторов этого форума за то, что пригласили нас, за участие. Большое спасибо всем организаторам. Форум проходит очень на высшем уровне. Очень интересные были доклады. Этот форум очень такой конференция для детских хирургов очень важна для того, чтобы обмениваться опытом, для прогрессирования, для роста специалистов, детских хирургов во благо спасения детей. Вот. И очень благодарны организаторам, что так на таком высшем уровне проходит этот форум. Город очень нам понравился, очень красивый город, чистый. Нам очень понравился. Вот мы впервые в Баку вообще-то, но дай бог, наверное, еще приедем. Я Ахмедов Юсуф Махмудович, детский хирург, профессор. Завкафедры детской хирургии Самаркандского государственного медицинского университета, член-корреспондент Академии наук и естественных наук России. Вот сегодня мы находимся на огромном форуме для детских хирургов праздник, детских хирургий дней в Азербайджане. Это еще новый шаг в развитии детской хирургии в обеих республиках, в республике Азербайджан и в республике Узбекистан. Я очень горд, рад за наших детских хирургов. Мы обменялись своим опытом, мы посмотрели опыт других республик и всех стран. Вот Турция была, Азербайджан, Россия. И мы рады очень, что именно в Баку, в нашем городе. Я почему говорю наш город? В первый раз я Баку посетил в 85 году, когда учился в аспирантуре. Со своим руководителем Яцким Павлом Константиновичем мы здесь оперировали. И вот, видите, волей судьбы я обратно прихожу. Это уже новый город, красивый город. Город красивый, как его люди красивые. Я хочу пожелать всем крепкого здоровья, успехов, удачи в таком нелегком труде. Огромное спасибо за то приглашение, которое вы выслали нам в Узбекистан. Я желаю развития детской хирургии, развития значит, всех показателей в республике Азербайджан. Я впервые в Баку, когда мы прилетели
аэропорт, видели, что попали в совсем другой мир. Сейчас уже Азербайджан, уже всем слышно, всем видно. Это процветающая страна и процветающая и медициной также. Вот сегодня мы второй день занимаемся очень крепко и глубоко с различными ведущими специалистами из России, из других республик, союзных, бывших союзных республик, из республик Средней Азии, как мы единый коллектив обсуждаем очень сложные и насущные проблемы детской хирургии. Детская хирургия – это сложная дисциплина. Вот поэтому, кто занимается именно детской хирургией, можно себя считать как-то сам особым человеком, знающим и уважающим детей. Вот, когда послушаешь доклады из других республик, из других регионов, сразу появляется возможность повысить свой научный потенциал, практический опыт, обмен опытами. Вот поэтому мир сейчас стремительно развивается, применяется, внедряется в клиническую практику широкие новые технологичные операции. Я должен отметить, что детские хирурги Азербайджана занимают одно из ведущих, лидирующих мест среди бывших стран СНГ. С ними у нас расширяются контакты. Азербайджанские детские хирурги сейчас принимают непосредственное участие в обследовании и организации хирургической помощи детям нашей страны. Я представляю Узбекистан и Ташкентский педиатрический медицинский институт, один из старейших кафедр детской хирургии в Средней Азии, и являюсь руководителем детской хирургии Национального детского медицинского центра. Это оснащенный самыми современными достижениями и имеющий возможность провести высокотехнологичные операции во всех отделах, во всех разделах детской хирургии. Вот у нас научные контакты с азербайджанцами, специалистами и в педиатрическом институте, и в Национальном детском медицинском центре. Я думаю, что от таких встреч, от такого конгресса полезно не только для участников и для организаторов также. Мы благодарим вот гостеприимный азербайджанский народ за такую теплую встречу и на высоком уровне организации международного форума. Xatırladaq ki, ölkəmizdə ilk dəfə təşkil olunmuş Azərbaycanda Uşaq Cərrahiyyəsi Günləri 1-ci Beynəlxalq Forumu mayın 19-da başa çatıb. Ötən həftə ölkəmizdə tibb tarixi üçün yadda qalan tədbirlərdən biri keçirildi. Azərbaycanda Uşaq Cərrahiyyəsi 1-ci Beynəlxalq Forumu baş tutdu. Bununla bağlı ölkəyə təşrif buyuran xarici alimlər öz fikrini Səhiyyə televiziyasına müsahibə verərkən bildirib. Меня зовут Яцек Сергей Павлович. Я член-корреспондент Российской академии наук, руководитель Института детской хирургии в ГАУНМИД «Здоровье детей». Хочется сказать, что до того, как стал я заниматься непосредственно административной деятельностью руководящей, я 12 лет руководил отделением урологии и андрологии этого учреждения. И вы знаете, с огромной благодарностью хочу сказать и поблагодарить организаторов этого конгресса, которые пригласили меня сюда. Потрясающие впечатления, связанные с тем, что такого количества наших дорогих, уважаемых коллег из государств СНГ я давно не видел. Здесь представлены все ведущие школы детской хирургии, которые существуют у нас в России на данный момент. Потрясающее пленарное заседание, шикарная организация, это хочется отметить. И также хочется сказать, что именно моя специальность, детская урология и андрология, здесь очень активно представлена. Помимо докладов, которые присутствовали на пленарном заседании, которые я озвучивал и мои уважаемые коллеги, сейчас будет сессия, где мы будем озвучивать сложные сочетанные пороки мочеполовой системы у детей, что является чрезвычайно важным и, к сожалению, все чаще и чаще встречается в нашей детской практике. Взаимодействие всех наших коллег, взаимодействие ведущих хирургов наших стран, споры, дискуссии позволят нам получить, возможно, ту истину, которая
даст возможность нашим маленьким пациентам чувствовать себя хорошо и расти дальше. Соколов Юрий Юрьевич, я профессор, доктор медицинских наук и заведую кафедрой детской хирургии, которая носит имя легендарного советского детского хирурга академика Долецкого. Я работаю в Российской академии непрерывного профессионального образования. По сути дела, это бывший центральный институт усовершенствования врачей Советского Союза. Нам очень нравится данная конференция, она многополярна, обсуждаются все вопросы детской хирургии, торакальной хирургии, абдоминальной хирургии, онкологии, урологии, новых технологий и так далее. Вообще такого рода встречи, они очень интересные, они обогащают всех. И тех, кто выступает, и тех, кто сидит в зале. Это очень интересно, потому что это поучительно. Вообще хирургия передается из рук в руки, из уст в уста, поэтому нам это очень нравится. Вообще я буду представлять два доклада. Один будет касаться роботической хирургии у детей. Мы первые в России начали операции на роботе «Да Винчи». Вот, сделали их немного, но были первыми. Это достаточно, на мой взгляд, интересный опыт. И второй доклад будет касаться лапароскопической хирургии поджелудочной железы у детей. Это очень редкие операции, они очень сложные. Мы их осваиваем и тоже хотели поделиться этим опытом. Я представляю Грузию, Республику Грузию, заведующий кафедрой детской хирургии Тбилисского государственного медицинского университета профессор Буадзе Мераб. Долгие годы братство и дружба. Заведующий кафедрой Азербайджанского медицинского университета профессор Полуховым Рабисом. Он наш брат, он наш близкий друг, и контачим, и обмениваемся мнениями. И хочу выразить огромную благодарность Азербайджанскому государственному медицинскому университету и кафедре детской хирургии, еще повторюсь, профессору Полухову, за предоставленную возможность принять участие в этом замечательном, очень представительном форуме. Азербайджан и Грузия – братские страны, соседние страны. Мы живем так окон веков, так жили наши предки, так живем мы, так и будут жить наши дети, внуки, правнуки. У нас только дружба, любовь и согласие. В настоящее время здесь присутствует очень представительный конгресс. Доклады очень интересные, очень актуальные. И это, естественно, будет способствовать улучшению нашей дальнейшей работы. И Азербайджан, который взял первый международный детский хирургический конгресс, это, конечно, хвала этой стране и профессору Полухову. Я Икром Турахман Шарбатович, директор государственного учреждения Республиканского научного центра педиатрии и детской хирургии Министерства здравоохранения и социальной защиты Республики Таджикистан, доктор медицинских наук, доцент. Наша делегация прибыла для участия в первой международной форуме Дни детской хирургии в Азербайджане. Наши делегации выступили с докладами. Вот за два дня, которые проходили так форум, получили очень много знаний и обменивали опытом. А также такие вопросы в области анестезиологии, неонатологии, детской хирургии, онкологии, которые посвящают для сохранения здоровья детей, были очень интересны. В эти дни все участники подписали соглашение для дальнейшего развития этой службы во всем странах, которые участники были, которые каждые два года переходят с одной страны другому страну. Вот на будущее мы наверняка будем долго сотрудничествовать с этими участниками, со всех странами, которые сегодня участвуют. И я бы хотел, чтобы эти продолжались, вот эти хорошие традиции продолжались долго. Azərbaycanda Uşaq Cərrahiyyəsi Günləri 1-ci Beynəlxalq Forumunda 450-dən çox yerli və xarici mütəxəssis iştirak edib. Forum 3 gün davam edib. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən izləyin. Xatırladım ki, Sağlam Olun az saytında isə çox maraqlı tibb xəbərləri oxuya bilərsiniz. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.